tarixi, elmi, bədiə əhəmiyyətli, unikal eksponatlar. Cəbrayılın tarixindən xəbər verən əşyaların hər biri rayonun Tarix-Diaşünaslıq Muzeyinin əmanətidir. 78-ci ildə bu muzeyin açılışı oldu. İlkin halda biz 8-9 minə qədər bizim eksponatımız vardı. Müəyyən müddət ərzində muzeyin açılmasına maraqlı olan dövlət, rayon təşkilatları hamısı böyürəyib bu muzeyin eksponatlarını zənginləşdirdilər. Artıq 1993-cü ilə qədər 19.000-ə yaxın muzeydə eksponat var idi. Kəndimiz çəvrədən uzaqda, Öskət dağ kəndi olmasına baxmayaraq, vaxtaşırı olaraq şəhərin mərkəzinə gəlirdim. Şəhərdən bir sıra görməli yerlərə yanaşı, şəhər tarix yaşlı nostalji muzeyinə də gedirdim, oranı da ziyarət edirdim və orada çox zəngin eksponatlar var idi baxladım, olmazıya baxdıqça Azərbaycan xalqının nə qədər zəngin maddi və mənəvi irsə malik olduğunu gördük. İşğal dövründə bu əşyaların da taleyi Ermənlərin digər muzey və kitabxanalarımızdan, mədəniyyət müəssisələrimizdən tənaltdikləri, dağıtdıqları irs nümunələri kimi olacaqdı. Muzeyin o vaxtki direktoru Tarieləbəslı eksponatları xilas etməsə idi. Cəbrailil muzeyi isə orada çıxartmaq mümkün değildi. 92-ci ildən mədəniyyət nazirliyinin belə bir məktubunu əldə etdim ki, Bakıya sərgiyə eksponat gətirmək lazımdır. Və o eksponatları mən tutaq ki, o 20-50 eksponat yox, 16.000-ə qədər eksponatı bir neçə məqamda əvvəl Hrazboyuz ona sonra isə Bəyləganə başqa rayonlara bir, bir sözünə gətirilib 30 ildən çoxdur ki, Cəbrayıl rayon Tarix-dıyaştnaslıq muzeyi paytaxtda yerləşən İstiqlal muzeyində fəaliyyətini davam etdirir. Bura Erməni işğalı zamanı eksponatların əksəriyyətinin qorunub saxlandığı yeganə məkanıdır. Cəbrayıl Tarix-dıyaştnaslıq muzeyi Qarağəvənin zəngin tarixini özündə əks etdirən muzeylərdən biridir. Muzeyin kolleksiyasında ən qədim eksponat isə eramızdan əvvəl 3-cü miniliyyə aid olan bu içəqutlu qabdır. Müzein ekspozisiyasında nümayiş olunan 19-20-ci əsrlə aid xovlu və xovsuz Qarabağ xalçaları eləcə də kurqanlarda aparılmış arxeoloji qazıntılar zamanı aşkarlanan közə və bardaqlar unikallığı ilə diqqət çəlbədir. Burada gördüyünüz eksponatlar muzeyimizin fondunun bir qismidir xofsuz xurcu növünə aidddir. Muzeyimizin eksponatları zəngindir. Fondumuzda xalça və xalça məhsullatları, gümüş belbəzəkləri, başbəzəkləri, qızıl papağımız var. Cəbrayil Tarix-Yaşınaslıq Muzeyinin fondun artıq bu son 3 ildə bizim vətən uğrunda şəhid olmuş oğullarımızın şəxsi əşyaları vəzi. Biz çox belə ruh yüksəkliyi ilə muzeyimizin fondunu demək olar ki yenidən işləyirik. Artıq Cəbrayıl şəhəri bütün Qarabağımız özünün azadlığına qovuşubdu. Bu gün tam belə o şilə deyirəm ki azadlığın mübarək olsun Cəbrayıl. Azadlığın mübarək. Cəbrayıl rayon Tarix Yaşınaslıq Muzeyi. Qunnasacayeva, Sehra Cazadovlu, Sevğälzadə, Xəvärzayırova, Mədəniyyət xəbərləri.